xatirimdədir. Allah qəni-qəni rəhmət eləsin. Siyavuş müəllimin son günləri idi. Bizim məsələn komandası o zaman onun yanına getdi. Ondan sonra o çəkilişdən təxminən bir ay idi, yoxsa nə qədər isə sonra dünyasını dəyişdi və mənim heç vaxt yadımdan çıxmaz ki, o ayağa qalxa bilmirdi. Zülümlə ayağa qalxdı. Gəldi qapıya qədər və söylədi ki, mən sizi yola salmalıyam, siz qonaqsız. O ərkanın, o ədəbin yiyəsi, o böyük sənətlə yanaşı, o böyük ədəbin ərkanın yiyəsi. Biz qayıdacaq bu məsələyə və Çingizin durumu, vəziyyətini də bugün sizə anladacaq. Özü danışacaq, baş verənləri də danışacaq sizə. Odur ki, diqqətlə qulasın və onun son görüntülərini sizə təqdim edəcəm. Və çox maraqlıdır ki, bir damın altında Ofeliya xanımla, sizin ananızla uzun illər küsülü qalmağına rəğmən bir damın altında yaşadılar. Nə Ofeliya xanım ailə qurdu, nə Siyavuş Aslan ailə qurdu. Heç birisi ailə qurmadılar. Bir damın altında yaşadılar. Bir mənzilin iki otağı Ofeliya xanıma aid oldu, iki otağı Siyavuş Aslan'a aid oldu. Və o son müsahibəsini bizə verdiyi zaman əlində Ofeliya xanımın şəklini tutmuşdu. Və söylədi ki, gözlə gəlirəm. Və son sözünü ona söylədi. Necəsiz Çingiz bəy? Çox sağ olun, Allah kimi eləsin. Allah atanıza rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Atanızla bağlı bir sujetimiz var. İstəyirəm onu birlikdə izləyək. Uzun illər bundan qabaq çəkilmiş bir material. Hansı ki, ölümündən bir neçə həftə deyərdim hətta, əvvəl çəkilmiş bir material idi. Gəlin birlikdə izləyək. Hamınıza xoş gəldik. Yaxşı, yaxşıyam. Hamı gəlir mənə baş edir. Mən hamımızı çox Ofeliya xanım. Yoldaşım iyi. Çox kövrəlirsiniz, hə? Ofeliya xanımdan danışan. Ay, Allah. Allah rəhmət eləsin və bugün burada bizim qarşımızda
Çingiz əyləşib. Üzr istəyirəm Tamilə xanım, olar mı mən Çingiz bəyin yanında əyləşim? Biraz sıxlaşaq, zəhmət olmasa. Çingiz. Allah rəhmət eləsin atanıza. Çingiz, eviniz yoxdur. Bəli. Harda yaşayırsınız? Orada, burada da. Orada, burada, harda? Hostellərdə qalırsınız. Hətta mən bildiyimə görə axırıncı dəfə hosteldə də qalmağınıza görə orada yaşayan insanlar narahat olublar. Və söyləyiblər ki, bu insanın başına hər an nəsə gələ bilər və ona görə burada qalmasın deyiblər. Qalmağa yeri yoxdur. Siyavuş Aslanın oğlunun yaşamağa, qalmağa yeri yoxdur. Və mən gəlirəm bizim Çingiz bəyin yanına. Çingiz bəy, sabah deyəcəyimiz, danışacağımız çox şeylər var burada. Bugünsə mən söyləmək istəyirəm, sizdən soruşmaq istəyirəm. Bax, buradan çıxandan sonra hara gedəcəksiniz? Hələ bilinmir. Axır nəsə, arası gedəcəm. O ev ki var idi, hansı ki bizim əməkdaşlar getmişdilər o evə, həm Siyabuş müəllimi çəkmişdilər, həm də sonuncu dəfə getdilər ki, görsünlər kim var o evdə deyə. O ev satılıb. Bəli. Qapını üzümüzə yad adamlar açdı, başqa adamlardı. Nə zaman satdınız? Hansız 4 il olardı. Bəs o pullar necə oldu, hara getdi? O pullar elə bil ki, bilirsiniz, mən əvvəl istədim, belə çoxaldım pulu, bizneslə məşğul oldum, biz 2 dənə yerdən başladım, mən də alınmadı heçsə, həm də müalicəmə də pul çox getdi. Qara ciyərinizdən əziyyət çəkirsiniz, hətta qarnınıza bugün su yığılıb burada, bax, burada oturmuşsunuz. Düzdür. Bu köklük deyil, Nesi, bu? Onun serrosu. Seyroz ya, qaraciyər seyrozundan əziyyət çəkir. Allah bəxtər. Və yaxşı, bəs sizin ailəniz, uşağınız nə oldu? Mənim ailəm, uşağım təzədən ərə gedib yaşayırdı. Harda? Heç açığı bilmirəm. Gizlənirlərdi, yəni məndən gizlənirlərdi. Bilmirəm, harada yaşayırlar. Bu sizsiniz? Hə. Toy şəkliniz gəlib bizə. Hə, toy şəklində. Bəli şək. Bu da xanımınızdır. Bəli. Bir dəfə ailə qurdunuz siz. Bir dəfə, bəli. Ondan sonra ailə qurmadınız, ayrılandan sonra. Yox. Niyə bu vəziyyətə düşdü Çingiz müəllim? Nə gətirdi onu bu vəziyyətə çıxartdı? Bax, o boyda sənətkarın, Siyavuş müəllim sağlığında da mı belə bir vəziyyət yaşayırdınız, yoxsa? Yox. Bilirsiniz, mən belə cavanlıqda ki, şuluq olmuşam, düz həyatı yaşamamışam, həyatı düz yaşamamışam. Bilirsiniz, nətər? Onun da təsiri vardı, haradasa. Nə sizi vadar elədi ki, həyatınızı düz yaşamayasınız? Yəni, bax, Siyavuş müəllimin ata qayğısı mı az idi, diqqəti mi az idi? Yox. Yəni, nədən bu yararlanmışdı? Bəlkə ailədə o ayrılıqdan sonra bu baş vermişdi, bir evinin altında ayrı-ayrı insanlar oldular onlar. Neçə il küsülü qaldılar? Bəlkə də ola bilər, hər şey ola bilər. Neçə il küsülü qaldı Ofeliya xanımdan Siyavuş müəllim evin altında? Ömürlərinin axırına qədər. Hə, bəli. Nə səbəb olmuşdu buna? Necə deyim sən, revnizdə? Qısqançlıq. Qısqançlıq, bəli. Yəni, bu qısqançlığın əsası var idi, yoxsa sadəcə olaraq qısqançlıq idi? Yox, əsası o qədər yox idi, yox. Atam mənim heç vaxt hələ işləmə, yox, ələməmişdi. Amma o obraz həyatı var idi, o onu qıcıqlandırırdı, bəli. Amma ananız da sənətdə idi, yəni hər ikisi sənətdə idilər, Ofeliya xanım da sənətdə idi. Ecebanda babaları. Babanız da sənətdə idi, yəni bu adamlar sənət adamları idilər, burada bu qədər qısqançlığa gərək var idi mi? Yox, məncə yox idi. İndi, hər ikisən müxtəlifdir də. Ofeliya xanımın sonra biraz psixoloji gərginlikləri oldu eşitdiyimizə görə.
Naniyə bu şeydir? Əsəbləri pozulmuşdu. Əsəblərinə görə, bəli. Onda da həmin evdə qalırdı, yoxsa? Hə, qalırdı bəs necə? Bir yerdə qalırdı. Axırıysan, özündə anam evləndi, ərəz getdi, nə atam evləndi. Yəni, bizə görə, uşaqlara görə ki, olmaz. Hərdən özünüzə sual verirsiniz ki, Siyavuş Aslanın oğlu niyə belə yaşamalıdır? Yoxsa qəbul eləmişsiniz həyatınızı? Yox, yox. Fikirləşirəm, hər tərəfli. Bəs onun cavabı nədir? Zahran. Qəli söhbət. Dünya aləm yolsa eləyə bilməz. Bəli. Çingiz müəllimin səhvləri olub həyatında. Çox olub. Bir də ki, hər uşaqda öz valideynin məsuliyyətini, xüsusən də tanınmış valideynin məsuliyyətini hiss eləməlidir. Çingiz müəllimin bilərəkdən, bilmərəkdən elədiyi səhvlər onu bugünə gətirib çıxarıb. Düzdür, razıyam. Mən bugünlərim bizim sosial sığınacağımız var, dövlət sosial sığınacağı var. Oradan xahiş edəcəyik ki, siz orada qalasınız bir müddət. Ta o günə kimi ki, sizin sağlamlığınızla da bağlı əlimizdən gələn eləyə çox sağ olsunlar. Sosial Müdafiə Nazirliyinə mən buradan xüsusi təşəkkürümü bildirirəm. Sosial Müdafiə Nazirliyimiz həqiqətən də minnətdaram ki, səsimizə hər zaman belə səs verirsiniz. Mən çox təəssüf elədim. Bilirsiniz, içimdə qəribə bir boşluq yarandı bu anda. Bəlkə buna qədər bu 3 saat 20 dəqiqədən çoxdur ki, emosiyalarım o qədər gərildi, endi, qalxdı, o qədər belə qabardı, çəkildi ki, indi elə bir boşluğa düşdü. Nan saçının tükünə qədər sənətlə yaşayan, sənət saçan, sənətlə bax belə coşan, daşan bir insanın nə əcəb yanında yörəsində onun övladına sahib çıxmağa çalışan, dəstək olmağa çalışan, gərək kimsə bizə nəsə əlimizə versin ki, biz onun müqabilində nəsə edək. Yəni biz kimdənsə pul almalıyıq ki, maddi nəsə götürməliyik ki, onun nəyinəsə necəsə dəstək olaq. Biz kimdənsə yemək mi götürməliyik ki, onun nəyinəsə necə dəstək olaq?
Yəni mən bəlkə bilirəm, Nailə xan bəlkə düşünür içində razılaşmır məndən hardasa. Amma bilirsiniz, axı o canını buna fəda verdi də. O bu sənət üçün yandı da, qovruldu. O bəlkə düşündü ki, heç vaxt heç nə ola bilməz, bəlkə düşünmüşdü. Bəlkə yo. Düşündü ki, belə bir şeylər heç vaxt olmaz. Heç kim düşünmür. Yox, zar, bu başqa şeydir. Tamamilə başqa şeydir, mənim qardaşım. Mən məişətləşdirmək istəmirəm. Bəlkə ona görə belə danışıram, bilmirəm. Yəni mən o zirvəni məişətləşdirmək istəmirəm. Bu başqa şeydir, tamamilə başqa yəni, şeydir. Yəni o bilirsiniz, məişətləşdirsə çox cılızına gedəcəyik də. Bu belə oldu, həyatı belədir, özü seçdi, niyə bu yola düşdü, niyə belə oldu, niyə elə oldu. Bu xırdalıqlardan hamısını mən gözəl anlayaraq bunu danışıram. Hamısını dərk eləyərək bunu danışıram. Mən bilirəm ki, səhv insanın özündədir. Bəli, heç kim heç kimə cavabdeh deyil. Ata balıya, ana balıya, müəyyən bir yaşa qədər, tərbiyəsini, bünövrəsini, kökünü qoyana qədər. Mən bunu anlayıram. Amma mənim üçün daha başqa nöqtədən baxdım. Yəni, Siyavuş Aslan zirvəsindən baxmağa çalışdım. Yəni, oradan baxdım. Onun xətirindən nəsə dəstək olsunlar. Zavur, mən də Siyavuş... Onun ətrafı onu mu demək istəyirsiniz? Mən də Siyavuş Aslan zirvəsindən baxıram. Baxın, elementar Zahid Sabirabadlı. Təbii. Hər bir insanın həyatında səhv addımları olur. Yanlışı olur. Heç kim burada mələk deyil ki. Hamımızın səhvimiz. Təbii. İçim mən qarışıq, elə başda mən olmaqlar.